1-7 may 12 bürc bir videoda həftəlik bürclər yaxın əyləşin. Qoçlarla başlayacaq. Bu həftə münasibət qurduğun insanlarla bir məsuliyyət halında olacaqsan. Biraz gərginlik var. Xüsusilə də ailə daxili mövzuları, münasibət qurduğun həyat yoldaşın, sevdiyiniz insan və s. onlarla bir görüşmə, bir mesajlaşma, bir üzləşmə prosesi olacaqmı? Daha sonra sözlərini ifadələrini deyib rahatlayacaqsan. Merkurinin xərçəngə keçməsiyle birlikdə, yəni evdə və öz ətrafında huzur istəyəcəksən. Duyğusal olaraq çox gərginləşmə, xüsusilə də ailə içində yanlış anlaşıla bilərsən. Buğalarla davam edirik. Buğalar həftə başlanğıcında pul var, pul gəlir. Amma xərclər də onun özü ilə bərabər gəlir. Yaxşı, belə bu həftə rahatlayacağın və sağalacağın həftədir, mənəvi və maddi olaraq. Hansısa bir böyük istedadın konkret olaraq fərqinə vara bilərsən və o sənə buradan pul gətirə bilər. Bu həftə içində çərşənbə günü işlərini disiplinlə qaydasına qoy. 5-ci gün və 6-cı gün isə qıraqdan gələn məlumatlarla həyatını yönətmə. Hər eşitdiyin sözün həqiqət olduğunu düşünmə. Yaxşı otur, düşün, daşın, öz təcrübəndən istifadə et. Lazım olsa məsləhət belə al. Amma ağılsız hərəkətlərə və səhvlərə yer yoxdur. İkizlər 3-cü bürcüsünüz. Həftənin ən diqqət çəkici bürclərindən birisiniz. Merkurinin Şironla arasında olan gözəl bir dərəcə var. Sizi bu nə təsir edəcək? Özünüzü gözəl bir ifadə etmə şəklinizi açıqlayacaqsınız. Yəni dostluq, sosial çevrə, öz şəxsi həyatınızda yaxşı nəticələr əldə edə biləcəksiniz. Merkurinin xərçəngə keçməsi ilə bağlı pul və güvən məsələləri ortaya olacaq. Əsasən nəyisə ciddi qərar qəbul etmək üçün öncə yaxşı maddi mövzularda buna hazırsanmı ona bax, daha sonra təkliflər qarşısında konkret cavab ver. Xərçənglərlə davam edirik. Düşüncələrini daha çox dilə gətirmək istəyəcəksən, özünü, duyğularını müdafiə eləmək istəyəcəksən. Bəli, haqlı olduğunu təqdirdə et. Amma bir yerdə ki, səhvsən, orada səhvini boynuna al. Həftə başlanğıcında bir qəribə hissiyat olacaq. Doğmalarınızla daha doğmalaşmaq istəyəcəksiniz. Amma keçmişdə bəzi münasibətlərin də sizin beyninizdə və ürəyinizdə necə iz qoyduğuna baxsaq, biraz bu çətinləşə bilər. Bu həftənin 4-cü və 5-ci günü biraz diqqətli olun. Yanlış anlaşılmaya açıq həftədəsiz. Yəni, dediyiniz hər sözü yanlış anlaya bilərlər. Ona görə də ən yaxşısı nə deyirsiniz deyin, açıq şəkildə deyin, söhbəti dolandırıb danışmayın. Aslanlarla davam edirik. Bəli, aslanlar, şirlər, bu həftə siz iç dünyanıza dönmək istəyəcəksiniz. Biraz depressiv həftədir, amma necə? Dostlarınızla, sosial çevrənizlə gözəl bir səmimi söhbət aparacaqsınız və siz rahatlayacaqsınız. Yəni, düşüncələrinizi əslində pərdə arxasında yaşamayın. Biraz yalnız qalmaq, bəzən ürəyinizin səsinə qulaq asmaq olar, amma çox da yalnızlaşmayın. Bu həftənin 3-cü, 4-cü günü təhsillə, hüquqi, məhkəmə, viza, sənəd söhbətləriniz varsa, onları həll edə bilərsiniz, sağlam bir addım ata bilərsiniz. Təslim olmayın şübhələrinizə, zehniniz, ürəyiniz sizə nə deyirsə, onunla addımlayın. Qızlarla davam edirik. Həftə sizin üçün hədəfləriniz, karyeranız və gələcək planlarınız arasında hərəkətli keçəcək. Məsuliyyət yüklənilən sizin çinlərinizi yüklədiyi bir həftədir. Həftə başlanğıcında sizin üçün önəmli olan sosial çevrənizdən biri ilə möhkəm söhbət etmək, yəni sizi sağlam, mənəvi olaraq rahatlaşdıracaq və sağlamlaşdıracaq. Merkurinin xərçəngə keçməsi ilə bərabər dost çevrənizdə, ətrafınızda, bəlkə də ərazi və yer dəyişiklikdə sizə çox yaxşı təsir eləyəcək və bu var. Maddi mənəvi bir məsuliyyət qazanacaqsınız. Həftənin 5-ci, 6-cı günü, 4-cü, 5-ci, 6-cı günü dostlarınızdan gələn məlumatlar və yaxud da qıraqdan eşitdiyiniz bir məlumatla ola bilər ki, konkret olmasın, dedikodudan uzaq durun. Tərəzi və yüksələn tərəzilər bu həftə öz dünyaya baxış açınızı və öz vizyonunuzu genişlətməlisiniz, dəyişilməlisiniz. Yəni, öyrənmək və dəyişilmək gözəl bir şeydir. Həyata baxış bucağını dəyişə bilər. Merkurinin yengəcə keçməsi ilə bərabər karyera sahəndə özündən işlədiyin yerdə rəhbərlikdə, səviyyəcə və yaşca, eləcə də vəzifəcə böyük olan insanlar məsuliyyətlərini görə bilərlər. Sən artıq fərqini, belə deyim də, gözlə görsənən olacaqsan. Bəlkə söhbətlərini, dediyin sözləri artıq ciddi anlamda anlayacaqlar. Xüsusilə də yəni çətinlik çəkdiyin insanlarla əlaqələrə girə biləcəksən və nə edirsən et, bunu konkret yazılı və rəsmi et. Əqrəb və yüksələn əqrəblər, həftə başlanğıcında duyğusal olaraq çox dərinə inəcəksiniz. Bu həftə sizi şəfalandıran bir həftədir əslində. Xüsusilə ortaq quracağınız işlər, pul, borc, kredit məsələlərində bir fərqindəlik var. Yəni, özünüzün fərqinə varacaqsınız nə etmək. Əslində, bu həftə pulumu qazanın və müdafiə edin havasında olacaqsınız, belə deyim. Səyahət, səfər var, amma buradan da xeyirlər var. Xüsusilə təhsillə bağlı xaricdən və ya bəzi yerlərdən xəbərlər ala bilərsiniz. Rəsmi sənəd, məhkəmə, viza söhbətlərində də uğurlar var, amma kontrolu əlinizdən verməyin.
Oxatanlar həftənin başlanğıcında əsas ana mövzunuz münasibətlərdir, insanlarla qurduğunuz əlaqələrdir. Həftə başlanğıcında yaxın sizə olan bir insanla eləyəcəyiniz bir söhbət sizi bir çox sahədə ayıldacaq. Dürüst olmaq lazımdır. Yaxşı insanlara qarşı yaxşı davranmaq lazımdır. Dürüst insana qarşı səhv davranmağınız sizin həyatınızda karma toplamanıza səbəb olur. Bunları artıq yığışdırın, həyatınıza çəki düzən verin. Bir çox oxatanlar sual verir, niyə vəziyyət belədir? Çünki doğru olmayan, belə deyim, o rahat durduğunuz yerdən çıxıb komfort alanınızı, komfort sahənizi dəyişərək həyatınıza biraz əziyyət də olsa fərqlilik gətirsəniz, o zaman həyatınız dəyişəcək. Niyyətinizi, ürəyinizi, fikrinizi və sosial ətrafınızı dəyişəndə həyat dəyişir. Eləcə də həftə sonu gözləmədiyiniz yerlərə təklif ala bilərsiniz və orada bir tanışlıq halda ola bilər. Oğlaqlar həftəyə iş, sonra karyera, sağlıq mövzularında özünüzü toplayaraq daxil olacaqsınız. Xüsusilə də işlədiyiniz yerdə etdiyiniz bir söhbət bəzi söhbətlərin açığa çıxardacaq. Merkurun xərçəngə keçməsi sizin münasibətlərinizdə sizi biraz hərəkətləndirəcək. Həyat yoldaşınız olsun, iş gördüyünüz adam olsun, ikili münasibət qurduğun hər bir kəslə qurduğun dialoqlara diqqət et. Dialoqlar çox önəmlidir. Ev, ailə mövzularında ciddi, sağlam bir addım atacaqsan və səndən böyük dəstək gözlənilir. Dolçalar, yüksələn dolçalar bu həftə könül işlərinizdə və özünüzü ifadə etmə sahənizdə gözəl bir sahə açılır. Birinci dərəcəli yaşadığınız insanlarla olan gərginlik və yaxud da həyatınızda ekslərin artıq canınızı qurtarmaq istəyi və yaxud da ki, ərazinizi dəyişərək bütün bunlardan canınızı qurtarıb tamam başqa yerlərə getmək arzularını biraz dayandırın. Biraz səbirli olmaq lazımdır. Çünki bəzi mövzularda hələ də səbir lazımdır. Merkurun xərçəngə keçməsi günlük həyatınızı sürətləndirəcək. Bunun da yanında sizə sağlıq və planlı, düzənli yaşamağı təklif edir. Həftə sonu bəzi yerlərə işlə bağlı təkliflər gələ bilər, siz dəyərləndirə bilərsiniz. Bir yerlərə gedib həftə sonu dincəlmək, istirahət etmək, özünüzə vaxt ayırmaq. Bəzən də bir çox insanların həyatına müdaxilə etmədən sözünüzü deyin, təbii ki, aktivlik edin. Reallıq nədirsə onu hər kəsin gözünü açın. Amma bəzən də bəzi həyatlara çox da dərindən müdaxilə etmək olmaz. Və balıqlar 12 bürcün sonu və sonun başlanğıcı. Bu həftə başlanğıcının o qədər duyğusal, o qədər romantik, melanxolik, biraz da depressivsiniz. Amma artıq toparlandığınız bu həftə başlayandan bir qəribə sakitlik var. Bəlkə keçmişdən gələn bir ürək sıxıntısı, qırğınlıq, artıq sondur, bunları hiss edirsiniz. Qəlbiniz açılır, sevgi, keyf, artıq rahatlama zamanı gəlir. Həftə sonu pul və az da olsa həftə içində 2-3 yerdən, fərqli yerdən pul var. Bu həftə romantik mövzularda da çox xəyal içində üzməyəcəyiniz həftədir. Artıq konkretsiniz və konkret həyatdan istədiklərinizi bilirsiniz və bu sahədə artıq bəzi insanları da buraxmaq lazım olduğunu bilməlisiniz. Bəli, sizin dəyərinizi bilməyib, sizi qazanmaq üçün savaş verib də yanınızda qalanlarla davam edin. Yoxsa yolunu tutub çıxıb getmək istəyənlər və yaxud da susanlar elə sizin getməyinizi istəyənlərdir. Ona görə də səbirli olun, təmkinli olun. Bir balığın ən böyük dəstəkçisi yalnız onun Allahdır. Özünüzdən müğayət olun.